Salam, Qənimət bəy, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də Söyüdlüdə yaranmış gərginliyi hakimiyyət istəsəydi, qısa bir müddətdə aradan qaldıra bilərdi. Hakimiyyət özü maraqlı deyil bu problemin həll olunmasında. Bu barədə mən daha ətraflı danışacağım. Amma əvvəlcə bir daha xatırlatmaq istəyirəm ki, Söyüdlü cəmaatının tələbləri tamamilə legitimdir, qanunidir, təbiidir. Və bütün Azərbaycan xalqının, hamımızın borcumuzdur bu tələbləri müdafiə edək. Söyüdlü cəmaatı nə istəyirlər? İstəyirlər ki, onların torpağı, suyu, havası zəhərlənməsin. Onların kənd təsərrüfatı məhsulları zəhərlənməsin. Heyvanları zəhərlənməsin. Və biz bu barədə açıq danışmalıyıq, əziz həmvətənlər. Bu bəla, bu zəhərlənmə təkcə Söyüdlüyə aid məsələ deyil. Heç təkcə Gədəbəyə aid məsələ də deyil. Əgər həmin o siyanit gölündəki zəhər qurudulmasa, onun tədbiri görülməsə, zərərsizləşdirilməsə, həmin o göldəki zəhərin buxarlanması ilə, ətrafa, torpağa, suya qarışması ilə, təkcə Gədəbəyində yox, bütün Azərbaycanın zəhərlənməsi tədricən davam edəcək. Ölkədə çoxsaylı insanlar ağır xəstəliklərə tutula bilərlər. Bizim ərzaq məhsullarımızda həmin o zəhərlər özünü ifadə edə bilərlər. Ona görə də biz hamımız fərqində olmalıyıq ki, insanların yaşamaq hüququ ən ali hüquqdur. Gədəbəy cəmaatı, Söyüdlü cəmaatı o yaşamaq hüququnu tələb edir. Onlar nəyə görə ən müxtəlif xəstəliklərə düçar olmalıdırlar? Onların gözlərinin qabağında övladları məhv olmalıdır, ağır xəstəliklərə düçar olmalıdırlar. Onlar nəyə görə zəhərlənmiş torpaqda, suda yaşamalıdırlar? Ona görə də biz bunu bilməliyik ki, o tələblər tamamilə qanunidir, haqlıdır, hamımız o tələbləri müdafiə eləməliyik. Və indi ona keçmək istəyirəm ki, bu tələbləri yerinə yetirmək hökumət üçün nə qədər asan, nə qədər çətindir. Əslində, o tələblərin icra olunması hakimiyyətdən hansısa bir fövqəladə səylər tələb eləmir. Yəni, qısa bir müddətdə və çox da böyük xərc çəkmədən Söyüdlü cəmaatının tələbləri təmin oluna bilər. Necə? Birincisi, deməli, orada bu zərərli istehsalat prosesi durdurulmalıdır. Çünki dünyanın çox yerində qızıl istehsal olunur, amma artıq qızıl istehsal etmək üçün daha müasir üsullar var. Həmin müasir üsulların tətbiq olunması üçün əlavə biraz xərc çəkmək lazımdır. Yaxşı, Azərbaycanın təbii sərvəti olan qızılın onsuza necə ki neftinin qazının biz necə deyərlər o istisinə qızınmadığımız kimi, tüstüsünə gözümüz kör olduğu kimi, qızılın da onsuza biz faydasını görməmişik. İndi zəhmət çəksin, Azərbaycan xalqının 100 milyonlarla dollarlıq qızılını aparıb satanlar 5-10 milyon dollarlıq müasir avadanlıq gətirib bu üçünlər. Onu gətirib ora qoyana qədər o proses dayandırılsın. Və o cümlədən həmin şirkət məcbur edilməlidir ki, yenə də müəyyən sayda bir vəsait ayırıb, həmin o süni gölü, zəhər gölünü qurutsun, onu zərərsizləşdirsin, orada müəyyən ekoloji tədbirlər həyata keçirsin. Dünya təcrübəsində belə hallar çoxdur. Və bu da çox böyük bir maliyyətə başa gəlməyəcək. Onsuz da Azərbaycanın bütün sərvətlərini məlum qurub talayır, oğurlayır, 100 milyard dollardan artıq vəsait ölkədən oğurlanıb offshorelara aparılıb. İndi bu 100 milyardlarla dollar oğurluğun içində, məsələn 10-15 milyon dollar az olsa nə olacaq ki? Ona görə də hesab edirəm ki, maddi baxımdan hakim dəstək üçün, o cümlədən hakim ailə üçün böyük bir çətinlik olmaz ki, Söyüdlü cəmaatın tələbləri yerinə yetirilsin. Digər baxımdan, siyasi baxımdan, gəlin fikirləşək, cəmaat nə tələb edir? O cümlədən bütövüşdə Azərbaycan xalqı nə tələb edir? Söyüdlüdə, bizim gözümüzün qarşısında o yaşlı analara əl qaldıran, onların gözlərinə, üzlərinə biber qazı sıxan, dəyənəklə onları vuran, həmin o qəddar polislər, onlara bu göstərişi verənlər cəzalandırılsın. Bu Azərbaycan xalqının tələbidir. Hamımızı təhqir edir analara o münasibət. Əgər Azərbaycan hakimiyyəti həmin o bir neçə nəfər xüsusi qəddarlığı ilə seçilən şəxsləri cəzalandırsa nə olar ki? Əksinə, hakimiyyətin biraz da reytingi artar və bu məsələdə demək olar ki, heç bir mübahisəli bir məsələ də qalmaz. Çünki bu bütün Azərbaycan xalqının tələbidir. Təkcə Söyüdlü cəmaatının tələbi deyil ki, o yaşlı analara əl qaldırmış həmin o qəddar insanların cəzalandırılması. Bunu yerinə yetirmək çoxmu çətindir Azərbaycan hakimiyyəti üçün? Digər tələblərin yerinə yetirilməsi. Orada deməli torpağın, suyun
təmizlənməsi ilə bağlı, ekoloji tədbirlərin görülməsi, biraz əvvəl dedim, az miqdarda pulla bu tədbirlər həyata keçirilə bilər. Xəstələnmiş, xəstəlik tapmış insanların dövlət səviyyəsində onların müalicəsinin nəzarətə götürülməsi, onların müəyyən kompensasiyaların verilməsi, o cümlədən həyatını itirmiş insanlara, dünya təcrübəsi burada da bizə kömək eləyə bilər. Dünyanın müxtəlif bölgələrində ekoloji səbəblərdən insanlar həyatını itirirsə, ağır xəstəliklərə düşər olursa, məhkəmələr həmin şəxslərə, onların ailələrinə ciddi kompensasiyalar təyin edilir. O kompensasiyalar da təmin oluna bilər. Söyüdlüdən həmin bu haqlı tələblərə görə həbs olunmuş 10 nəfərdən artıq insan var. Heç onların taleyi də bilinmir. Bilmirik hansı inzibati həbsdir, 20 sutka müddəti başa çatandan sonra azad olacaq, hansıların haqqında qurama cinayət işləri başladılıb. Axı bütün Azərbaycan şahid olub ki, orada heç bir kriminal baş verməyib, heç bir zorakılıq olmayıb. Heç bir qanunsuzluq olmayıb. Örüş yerlərində, kənd içində insanların öz iradəsini ifadə etməsi üçün hansı bir razılıq tələb olunmalı idi ki? Hansı burada kütləvi ixtişaşdan söhbət gedə bilər? Necə burada demək olar ki, həmin o yaşlı analar, həmin o belə deyək də, təpədən dırnağa silahlanmış, zireh geyinmiş polislərin həyatına təhlükə yaradırmış? Ayıb deyilmi? Ona görə də həmin o tutulan şəxslərin azad edilməsi də hökumət üçün bir anlıq işdir, bir qərara bağlıdır. Həmin insanlar azad edilə bilər və edilməlidir. İndi baxın görək, çox bax asanlıqla hökumət bütün o tələbləri yerinə yetirə bilər. Həbs olunmuş söyüdlü sakinləri, hamısı azad oluna bilər, başlanmış cinayət işləri ləğv oluna bilər, həmin oradakı o zərərli istehsalat dayandırıla bilər, o süni və zəhərli siyanid gölü, zərərsizləşdirmək üçün xüsusi dövlət proqramı elan oluna bilər. O cümlədən o ərazilərin zəhərdən təmizlənməsi ilə bağlı dövlət proqramı elan oluna bilər. İnsanlara kompensasiyalar verilə bilər. Həmin o qəddarlıq eləmiş polislər cəzalandırıla bilər. Və beləliklə də Azərbaycan cəmiyyəti rahatlayar. İndi bir anlıq düşünək. Bütün bunları eləsə hökumət nə qazanar, nə itirər? Əlbəttə ki, qazanar. Azərbaycan cəmiyyətinin heç olmasa əhəmiyyətli bir hissəsi düşünər ki, biz düşünürdük ki, Azərbaycan hakimiyyətində heç insaf qalmayıb. Amma hər halda nəsə var imiş ki, xalqı eşitdilər, çətinliklə olsa da, gec olsa da, həmin o qəddarlıq eləyən polisləri cəzalandırdılar və ümumiyyətlə xalqa doğru bir addım atdılar. İnanın ki, tam səmimi şəkildə elə kəndin içindən indi olduğu kimi yox ki, bu polis zoru ilə, hədə qorxusu ilə yox, elə kənd cəmaatının içindən də xeyli təşəkkür videolarda çəkənlər olardı belə bir addım atılsaydı. Ölkənin bütün coğrafiyasında da Azərbaycan hakimiyyətinin mən etiraf edirəm ki, bu addımlar atılacağı təqdirdə az da olsa reytingi artar. Amma çox maraqlıdır və paradoksaldır. Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev bu addımları atmır. Yəni, imkan var ki, problem həll olunsun və problemin həll olunması ilə xalqa doğru addım atmaqla hökumətin azacıq imici yaxşılaşsın və reytingi azacıq artsın. Amma onlar qəsdən bunu etmirlər. Nəyə görə? Çünki onlara xalqın dəstəyi, sevgisi yox, xalqın hökumətdən qorxması lazımdır. Bax, məsələ budur. Azərbaycan hakimiyyətinin mahiyyətini söhbətdəki hadisələr, həmin o proses ortaya qoyur. Azərbaycan hakimiyyətinin ən çox istədiyi Azərbaycan xalqının ondan qorxmasıdır. Qorxmaq şərti ilə üstəlik dəstəkləsə də, yaltaqlansa da lap yaxşı. Amma alternativ olsa, dilemma qarşısında qalsa Azərbaycan hakimiyyəti, xalqın ona dəstəyi mi daha vacibdir, yoxsa xalqın ondan qorxması mı? O zaman mütləq və mütləq Azərbaycandakı rejim qorxunu seçir. Çünki onlar başa düşürlər ki, o qədər oğurluq eləyiblər ki, o qədər insafsızlıq eləyiblər ki, o qədər qəddarlıq eləyiblər ki, o qədər nahaq evlər yıxıblar ki, o qədər insanı bədbəxt eləyiblər ki, hətta bundan sonra bir neçə addım xalqa doğru atsalar da, bütün o əvvəlki təqsirlərini insanlara unutdura bilməzlər. Ona görə də deyirlər ki, bu hakimiyyətin ayaqda qalması üçün xalqın hakimiyyətdən qorxması lazımdır. Və söhbətli cəmaatına, həmin bax o axıl yaşlı analara doğru, o addımı ona görə atmırlar ki, birdən Azərbaycan xalqının qorxusu çıxar, birdən Azərbaycan xalqı hər yerdə öz haqqını tələb eləyər, qanuni haqqını, amma hər halda haqqını tələb eləyər. Azərbaycan hakimiyyəti üçün isə ən ümdə, ən vacib prioritet vəzifə odur ki,
xalq qorxsun və haqqını tələb etməsin. Bax, bu qədər açıqdır bu məsələ. Ona görə də istəyirəm ki, hər kəs bunu bilsin ki, Azərbaycan hakimiyyətinin söyüdlü cəmaatı ilə prinsip aparmasın. Onları nəyin bahasına olursa olsun sındırmağa çalışmağa, onları məğlub eləməyə, susturmağa, onları hökumətə, belə deyək, ünvanda xoş sözlər deməyə, məcbur etməyə çalışması, onlardan müxalifətə qarşı açıqlamalar alması. Bunun hamısı ona görədir ki, insanların qorxusu canından çıxmasın. Bizim nə eləməliyik bu vəziyyətdə? Biz hamımız, bütün Azərbaycan söyüdlü cəmaati ilə həmrəyliyi davam elətdirməliyik. Biz sona qədər, bu böhran öz həllini tapana qədər, axırıncı söyüdlü sakini həbsdən çıxana qədər, həmin oradakı o zəhərli istehsalat durdurulana qədər, həmin o zəhərli göllə bağlı tədbir görülənə qədər xalqın aldadılmasına imkan verməməliyik, gündəmin dəyişdirilməsinə imkan verməməliyik. Biz söyüdlü üçün bütün Azərbaycan olaraq hamımız səsimizi qaldırmalıyıq, hamımız həmrəy olmalıyıq və elə bir vəziyyət yaratmalıyıq ki, təkcə söyüdlü cəmaatı ilə yox, Azərbaycan xalqı ilə özünü qarşı durmada hiss eləsin rejim. Rejim anlasın ki, bütün Azərbaycan xalqının tələbidir ki, söyüdlü cəmaatının haqqını verməlisən. Onların tələbləri qanunudur və bunu bütün Azərbaycan xalqı tələb edir. Təkcə söyüdlü cəmaatı yox, təkcə cəbhəçilər, müxalifətçilər yox. Bütövlükdə Azərbaycan xalqı bunu tələb edir. Bu həmrəyliyi qoruyub saxlamaq söyüdlü cəmaatına bizim verə biləcəyimiz ən güclü dəstək olar.